Son dəqiqə, Ramiz Mehdiyev dünyasını dəyişdi. Azərbaycanın siyasi xadimi, Azərbaycan Milli Elmlər Akademiyasının prezidenti Ramiz Ənvər oğlu Mehdiyev dünyasını dəyişib. Media xəbərlər nöqtəzin xəbərinə görə, o bugün axşam saatlarında dünyasını dəyişib. Onun sosial şəbəkələrdə bir saat əvvəl ürək çatışmazlığından dünyasını dəyişdiyi bildirilir. Xatırladaq ki, Ramiz Ənvər oğlu Mehdiyev 17 aprel 1938-ci ildə Bakı şəhərində anadan olub. Azərbaycanın siyasi xadimi, Azərbaycan Milli Elmlər Akademiyasının prezidenti 2019-cu ildən Azərbaycan Respublikası prezidentinin administrasiyasının rəhbəri 1995-2019-cu ilə qədər Azərbaycan Fəlsəfə və Sosial-Siyasi Elmlər Assosiasiyasının prezidenti Ameyanın həqiqi üzvü Azərbaycan Respublikasının həqiqi dövlət müşaviri olub. Allah rəhmət eləsin. Bir saat əvvəl vəfat etdiyi deyilir.